Beynəlxalq Təhsil Mərkəzi sizə Türkiyə, Rusiya, Ukrayna, Almanya, Polşa və s. demək olar ki, bütün Avropa ölkələrində yalnız attestatla, imtahansız və yüksək keyfiyyətli təhsil imkanı təqdim edir. Abituriyentlərin düzgün ixtisas seçimi üçün Azərbaycana ilk dəfə ixtisas dəyərləndirmə testi gətirdik. Heç bir ilkin ödəniş etmədən təhsil arzularınıza çatmaq üçün ilk addımınızı atın. Valideynlərinizin maddi yükünü azaltmaq üçün Kapital Bankla əməkdaşlıq edərək sizə kreditlə təhsil almaq imkanı təqdim edirik. Tələbələrimizin təhlükəsizliyini təmin etmək məqsədi ilə Paşa Sığorta ilə əməkdaşlıq edərək hər bir tələbəmizi həyat sığortası ilə təmin edirik. Tələbələrimizi əməkdaşlıq etdiyimiz öndə gedən şirkətlərdə təcrübə proqramlarına cəlb edərək onların praktik inkişafına dəstək oluruq. Müvəffəqiyyət göstərən tələbələrimizi xüsusi təqaüd proqramları ilə mükafatlandırırıq. Beynəlxalq Təhsil Mərkəzinə müraciət edərək gələcəyinizə uğurla addımlayın. Əlaqə üçün bizə müraciət edin. Sabahınız xeyirli uğurlu olsun, hörmətli və dəyərli tamaşaçılarımız. Bilik saatı başladı. Hər birinizə xoş, gözəl bir gün arzu edirik, amma onu qeyd etmək istəyirəm ki, bugün hava çox isti olacaq. Ona görə meteo həssas insanlar özlərini qorusunlar. Günün isti vaxtlarında çalışın ki, çox deməli çöldə olmayasınız. Hava sizə pis təsir edə bilər bu istilərdə. Özünüzü qoruyun. Bu arada uşaqlar da özünü qorusunlar. Nəyə görə? Çünki uşaqlar dediyim, yəni gənclərimiz. Biz hər zaman yaşı az olanlara uşaqlar deyirik. Çünki bilirsiniz ki, biz yaşa dolduqca bizim üçün uşaqlarımız hər zaman neçə yaşa gəlsələr də onlar bizim üçün uşaqlar qalırlar. Abituriyentlər xüsusən siz də diqqətli olun isti havalarda, çünki sizi qarşıda şans imtahanları gözləyir bu haqda və daha ətraflı məlumatları təhsillə bağlı, xaricdə təhsillə bağlı bizə studiyamızın qonağı məlumat verəcəyi qonağımız Beynəlxalq Təhsil Mərkəzinin təsisçisi, rəhbəri və təhsil üzrə ekspert Ramal Şəmşədli bizimlədir. Ramal müəllimi salamlayıram, xoş gördük. Bu isti havalarda necəsiniz? Sağ olsun, Vəfa xanım, təşəkkür edirəm. Mən də bütün hər kəsi salamlayıram, hər kəsin günü uğurlu olsun. Biz yaxşıyıq, çalışırıq, işimizin başındayıq inşallah. Bilirsiniz ki, bazar günü 2-ci, 3-cü qrupların şans imtahanı olacaq. Buradan da fürsətdən istifadə edək. Bütün abituriyentlərimizə uğurlar arzulayıram. Bəli, uğurlar arzu edirik, həyəcanlıyıq. Sizlə bərabər bizim həyəcanımız da artır, amma çox həyəcan etməyin, stres etməyin, immunitetiniz zəifləyəcək. Heç gərək yoxdur, Beynəlxalq Təhsil Mərkəzi var, necə deyərlər, sizin arxanızda dayanıb. Çünki Ramal müəllim hər zaman imtahan nəticələrindən asılı olmayaraq, inşallah ki, hər kəs ürəyinə görə, ürəyin hansı nəticəni istəyir, hansı universitet, hansı ixtisası istəyir, ora qəbul olarsınız. Amma olmasanız belə narahat olmayın, çünki xaricdə təhsil var. Beynəlxalq Təhsil Mərkəzi sizə attestatla təhsil təklif edir. Hətta imtahan nəticələri ilə də ola bilər. Doğrudur mu, Ramal müəllim? Bəli, Vəfa xanım. Türkiyə Dövlət Universitetləri bir çox beynəlxalq proqramdan tələbə qəbul həyata keçirilir. Bunlar ACT proqramıdır, YÖS proqramıdır, ACT proqramıdır. Dövlət İmtahan Mərkəzinin keçirdiyi imtahan nəticəsidir. Bir də ki, attestatdır. Yəni, bizim abituriyentlərimiz bu nəticələrdən hansı əlində varsa onunla müraciət edərək Türkiyə Dövlət Universitetlərində istədikləri ixtisas üzrə təhsil ala bilərlər. Bunlarda bir fərq varmı? Yəni, məsələn, bəzən suallar yaranır ki, attestatla təhsil alan tələbələr təhsil haqqını daha çox ödəyir, onlara fərdi yanaşma tamamilə fərqli olur. Xeyr, hansı proqramla bizim gənclərimiz Türkiyə Dövlət Universitetlərinə daxil olurlarsa olsunlar, hər kəs eyni diplom alır, eyni müəllimdən dərs görür, eyni qaydada təhsil haqqını ödəyirlər. Yəni, burada heç bir fərq yoxdur. Sadəcə, bilirsiniz ki, Azərbaycanda da müəyyən universitetlər var ki, onlar da həm Dövlət İmtahan Mərkəzinin keçirdiyi imtahan nəticəsi ilə tələbə qəbulu həyata keçirdir, həm də ESET proqramı ilə. Yəni, bu adını çəkdim proqramlarda, məsələn, çox da biz şişitmirik. Niyə? Çünki ESET proqramı dediyimiz proqram sadəcə riyaziyyat və İngilisindən oluşan bir proqramdır, imtihan növüdür. YÖS proqramı da eyni qaydada riyaziyyat və məntiqdən ibarətdir. ACT proqramı isə sadəcə ingilis dili imtihanıdır. Amma burada gəlir ki, attestata gəldiyimizdə attestatı biz əldə etməyimiz üçün 1-2 il hazırlaşmırıq. 11 il zəhmətimiz olur. Eyni zamanda bu attestatı əldə etməyimiz üçün 3 fəndən imtihan veririk və 14 fənində nəticəsi attestatda qeyd olunur. Yəni, mən bu attestatla təhsil xüsusilə
Məsələn, YOS proqramından sadəcə Türkiyə Dövlət Universitetləri tələbə qəbulu həyata keçirdir. Amma YOS proqramından Avropa ölkələri, Amerika və Azərbaycan tələbə qəbulu həyata keçirmir. Məsələn, IELTS proqramından sadəcə Avropa ölkələri və Amerikada bəzi universitetlər tələbə qəbulunu həyata keçirdir. Amma Türkiyə Dövlət Universitetləri və ya özəl universitetlər o proqramdan tələbə qəbulunu həyata keçirmir. ACT proqramı Avropada keçərli deyil, Türkiyə və Amerikada keçərlidir bəzi universitetlərdə. Amma məsələn, o proqramlarda da Azərbaycan dövlət universitetləri heç bir qəbul həyata keçirmir. Amma attestat elə bir proqramdır ki, bununla nəinki Türkiyə dövlət universitetləri, eyni zamanda Avropa, Amerika, hətta bizim ölkəmizdə bilirsiniz ki, yüzlərlə əcnəbi tələbələr təhsil alır. Onlar necə təhsil alır? Öz ölkələrində bitirdikləri məktəblərin attestatlarla bizim ölkəmizdə 400, 500, 600 balla daxil olduğumuz universitetlərdə təhsil alır. Yəni demək istəyirəm odur ki, attestat beynəlxalq proqram növündə ən önəmli ünsurdur ki, bütün demək olar ki, ölkələrdə universitetlərin qapısını açır. Yəni mən verilişlərimizin hər birində mən bunu qeyd edirəm xüsusilə. Bilirsiniz ki, diplomatik pasport var ki, yaşıl pasport deyirik biz ona. Vizasız bütün ölkələrin qapısını açır. Bu da yaşıl attestatdır. İmtahansız bütün universitetlərdə təhsil üçün bunu istifadə edərək biz qapıları aça bilərik. Ona görə valideynlərimiz buna yəni neytral yanaşmasın da. Yəni attestatla mənim övladım daxil olacaq. Deyəcəklər ki, bunun övladı savadsızdır və yaxud da ki, diplomlarda bunlar qeyd olacaq. Yəni, Rama müəllim, bu valideynlərin də bu attestata və attestatla universitetlərə qəbula bu cür yanaşmasının bir səbəbi var. Mən buradan müraciət edirəm və xahiş edirəm. Bu məsələlərə ümumiyyətlə aidiyyəti olmayan insanlar, bu məsələlərdən anlayışı olmayan insanlar sadəcə hardansa kimlənsə yanlış bir informasiya eşidib, kirli bir informasiyanı valideynlərə gətirməyin. Onlara bunu sanki bir doğru informasiya kimi çatdırmayın. Ki, attestatla qəbul yalandır, belə bir şey yoxdur. Varsa da, belə deyə də, qeyri-ciddi bir universitetlərdir, o universitetlərin deyək ki, diplomları tanınmır. Tamamilə yanlış informasiyadır. Əgər sizə belə məlumat verilibsə, bilin ki, hətta siz aldadılırsınız. Nəyə görə deyirəm? Çünki bu tam əksinə sizin övladınıza şans verir ki, dünyanın ən prestijli universitetlərində oxusun. Çünki əgər Türkiyəni belə götürsək, Ramal müəllim, attestatla prestijli universitetlərə qəbul həyata keçirmək mümkündür. Əlbəttə ki, prestijli universitetlərə qəbul həyata keçiririk. Çünki bayaqlarda qeyd etdim. Məsələn, bizim Azərbaycanımızda da ən yaxşı universitetlər var ki, orada Afrika ölkələrindən, Avropadan, Rusiyadan, Gürcüstandan bir çox ölkələrdən təhsil alan həm bakalavr, həm magistratura üzrə tələbələr var. Onlar necə, məsələn, biz 500, 600, 700 balla çətinliklə daxil olduğumuz universitetlərdə onlar sadəcə attestatlarına təhsil ala bilir. Bəli. Yəni, bu belədir. Yəni, eyni qaydada bizim üçün şamil olub. Hə, biz deyə bilmərik ki, məsələn, bütün universitetlərdə belədir. Xeyr, bilirsiniz ki, 100-ün üzərində qardaş ölkə Türkiyədə universitetlər var. Hər birinin qəbul şərtləri və qəbul qaydaları tamamilə fərqlidir. Amma demək olar ki, əksəriyyət universitetlərinin hər birində bu proqram qəbul olunur. Bəli, və indi hal-hazırda siz əgər bizi izləyirsinizsə, bu təsadüf deyil, bu biz sizin önünüzə, qarşınıza çıxmışıqsa, demək ki, sizin də qismətinizdə və şansınızda attestatla təhsil var. Əgər belə bir fikriniz varsa, inanın ki, Ramal müəllimin dediyi bütün məlumatlar tam həqiqəti əks etdirir. Sadəcə bu attestatı götürərək, Ramal müəllim, əgər attestatınız varsa, məsəl üçün ötən il əgər məktəbi bitirmişsinizsə və ya ondan öncəki il bitirmişsiniz, attestat var, xaricdə təhsil almaq istəyirsinizsə, attestatınızı götürürsünüz, sonra şəkil, şəxsiyyət vəsiqəsi və qiymət cədvələri. Əgər attestat yoxdursa, 11-ci sinifi bitirdiklərinə dair arayışla da müraciət eləyə bilərlər. Çox da düşünməyin. İnanın ki, insan çox düşünəndə özü-özünü yanlış istiqamətlərə aparır. Yəni, siz qərar verməlisiniz və ya qərarı almışsınızsa ki, mən Türkiyədə təhsil alacağım. Bu elə də problemli, elə də çətin bir məsələ deyil. Dediyimiz kimi, bu sənədlərlə yaxınlaşırsınız. Amma əgər siz düşünürsünüz ki, büdcəm çatmaz, büdcəm yetməz, o məsələni də buradan izah eləyək. Bəli, birinci növbədə onu qeyd eləmək istəyirəm ki, Vəfa xanım, siz də düzgün vurğuladınız ki, diplomun üzərində valideynlərin narahatçılığı var ki, attestat qeyd olunur. Onu mən burada əyani formada göstərmək istəyirəm ki, məsələn, gördüyünüz kimi bu illər əvvəl bizim attestatın daxil olan tələbəmizin diplomudur. Diplomun üzərində universitet dövlət universitetidir, tələbənin ad soyadı, bitirdiyi ixtisas ili və aşağı hissədə
diplom beynəlxalq olduğuna görə ingilisində məlumatlar qeyd olunub. Bu, həmin diplomun apostilidir və bu da diplomun Təhsildə Keyfiyyət və Təminat Agentliyi tərəfindən tanınma şəhadətnaməsidir. Gördüyünüz kimi diplomun üzərində heç bir atestat, nə bilim, imtihan növü yazılmır. Yəni, valideynlərimizin bununla bağlı nara. Və kifayət qədər də gözəl bir universitetdir. İnönü universitetini bildiyim bir çox, qədər. Harada yerləşir? Malatya şəhərində yerləşir. Hı-hı. Yəni, biz indi bu universitetə göndərmirik. Yəni bir çox universitetə. Bir çox universitet. Yəni mən bunu sadəcə nümunə universitetidir də. Bütün hər biri dövlət universitetidir. Təbii ki, özəl universitetlərə də beynəlxalq təhsil mərkəzi tələbə istiqamətləndirir. Özəl universitetlə dövlət universitetinin fərqi sadəcə təhsil haqqlarındadır və valideynlər olur ki, deyir ki, məsələn, mən istəyirəm ki, övladım ingilis dilində təhsil alsın, daha yaxşı. O da ingilis dilində təhsil Türkiyə dövlət universitetlərinin çoxunda zəif olduğuna görə əsas türk dilində təhsildir. Biz orada istiqamətləndiririk özəl universitetdə. Təbii ki, biz oradakı potensiala baxırıq. Bu gəncimiz ingilis dilində təhsil ala bilər, yoxsa ala bilməz. Bunların hər biri önəmlidir. Yəni orada təhsil haqlarında, belə deyim, dövlət universitetlərində Vəfa xanım, məsələn, iqtisadiyyat fakültəsi, bədən tərbiyə, turizm, bu sahələr üzrə illik təhsil haqqı 800 manatla 1200 manat aralığında dəyişir illik təhsil haqları. Özəl universitetlərdə isə bu 1500 dollarla 3000 dollar aralığında olur. Yəni dövlət universitetlərində təhsil haqları ucuzdur. Eyni zamanda orada bilirsiniz ki, tələbələrimiz üçün həm dövlət yataqxanalar mövcuddur, həm də ki, özəl yataqxana. Dövlət yataqxana da aylıq xərc 50 manatdan 100 manat aralığında olur. Özəl yataqxanalarda isə 250 manatdan 350 manat aralığında olur. Bu məbləğə hər şey daxil. Ora keçirdirsiniz, ödəmə edirlər. Ödəmə edirlər. Hər ay ödənişlərini edirlər. Bu məbləğə bütün hər şey daxildir. Aha. Yemək daxildir. İnternet, su, qaz, bütün kamların hər şeyi və tələbələrimiz istər dövlət yataqxanasında qalsın, istər özəl yataqxanalarında qalsın, daimi nəzarətdə olurlar və heç bir problemlər olmur. Yataqxana giriş-çıxış saatları, disiplin, dərs oxumaları, bütün hər şey ciddi mənada nəzarət altında olur. Valideynlərimizin bununla bağlı narahatçılıq olmasın. Ramal müəllim qeyd elədi, bir daha qeyd edim ki, dövlət və özəl universitetlərin bir tək fərqi ondadır ki, orada təhsil haqları biraz fərqli ola bilər. Özəl universitetlərdə daha biraz yüksək ola bilər. Orada da təbii ki, Ramal müəllim də vurguladı, təhsildə, məsələn, ingilis dilində təhsil almaq istəyirlərsə və ya orada yaradılan şərait daha biraz fərqli olduğu üçün təhsil haqları üstü yüksək olur. Amma təsdiqlənəcək, təsdiqlənməyəcək, bunun özəl və ya dövlət universiteti ilə heç bir əlaqəsi yoxdur. Hansı halda təsdiqlənməyə bilər? Bunu da deyək. Məsələn, ümumiyyətlə, əyani təhsil aldığımız təqdirdə diplomlar tam olaraq Azərbaycanda təsdiqlənir. Məsələn, ola bilər ki, söhbət burada Türkiyədən getmir, başqa ölkələrdən gedir. Məsələn, elə gənclərimiz var ki, gedir əyani olaraq Rusiyada mı, Ukraynada mı, Gürcüstanda mı təhsil alır. Yəni, bilirsiniz ki, yaxın bir zamanda Təhsildə Keyfiyyət və Təminat Agentliyi ümumi olaraq il ərzində neçə diplom təsdiqinə sənəd verilibsə, onların siyasını açıqladı və neçəsi təsdiqlənmədi. Təsdiqlənməyən səbəblərinə biz baxdığımızda görürük ki, əksəriyyəti əyani olaraq adları universitetdə gedib, amma giriş-çıxışları qiyabi formada olub. Yəni, adı universitetdə gedib, özü Azərbaycanda olub, qiyabi formada giriş çıxış. Amma bu Türkiyədə mümkün deyil. Bu Türkiyədə mümkün deyil ki, bizim adımız universitetdə əyani geçsin, biz qiyabi formada hərəkət edək və diplomu orada alaq. Ona görə Türkiyə universitetdən təhsil alan elə bir gəncimiz yoxdur ki, diplomu Azərbaycanda təsdiqlənməsin. Söhbət əyani təhsildən gedir. Qiyabi təhsil aldığımız təqdirdə Türkiyədə bilirsiniz ki, qiyabi təhsil növü mövcud deyil, sadəcə distant təhsil var. Distant təhsil növü valideynlərimiz aldanmasın. Sadəcə Azərbaycanda özəl sektorlarda diplomu tanınır. Dövlətdə hələ ki tanınmır. Amma qiyabi təhsil növü Azərbaycanda tanınır. Qiyabi təhsil də var. Məsələn, Rusiyada var, Qazaxıstanda var, Özbəkistanda var, sonra Ukraynada var. Burada qiyabi təhsil mövcuddur. Məsələn, amma Gürcüstan dövlətində qiyabi təhsil ümumiyyətlə yoxdur. Ümumiyyətlə yoxdur. Bəli, valideynlərimiz buna diqqətli olmalıdırlar ki, bəzən şirkətlər aldadır. Türkiyədə var amma? Türkiyədə distant təhsildir, qiyabi təhsildir. Qiyabi təhsil yoxdur. Qiyabi təhsilində qaydaları var ki, məsələn, il ərzində 120 gün, məsələn, o ölkə ərazisində olmalısan, hansı ölkədə təhsil alırsansa, o ölkədə yaşamalısan. Əgər gün məsələsində problem yaşanırsa, hətta bir gün, iki gün belə problem olsa, o Təhsildə Keyfiyyət və Təminat Agentliyinin diplomu tanıma kriteriyaları var, ona diqqət etdiyimizdə orada müəyyən qaydalar var ki, ona riayət olunmalıdır. Ona olunmadığı təqdirdə təbii ki, diplom alsa da belə, diplom Azərbaycanda tanınmayacaq. Ona görə bizə müraciət edən bütün abituriyentlər olsun, istər magistr, istər bakalavr, istər doktorantura
biz diplomu tanınma ve tanınmama kaydalarıyla etraflı məlumatları veririk. Ki, təhsil aldığı müddətdə gənclərimiz buna diqqət etsin ki, sabahsız günü diplomu ələ aldıqda diplom təsdiqləməyəndə problem yaşamasınlar. Bunların hər biri önəmlidir. Məsələn, bugünkü gündə Türkiyədə deyirlər ki, qiyabi təhsil diplom Azərbaycanda tanınır. Mən yenə burada özəlliklə vurğuluyuram dönə-dönə ki, valideynlərimiz aldanmasınlar. Türkiyədə distant təhsildir, qiyabi təhsil deyil, o təhsil növü sadəcə Azərbaycanda özəl şirkətlərdə diplomu tanınır. Sadəcə Azərbaycanda mı tanınır? Başqa ölkələrdə tanınır mı? Bəli, başqa ölkələrdə də tanınır. Başqa ölkələrdə onların diplomuna istifadə edib işləyə bilərik. Amma məsələn, Beynəlxalq Təhsil Mərkəzi bilirsiniz ki, İsveçrədə də bir dənə universitetlə müqavilə bağlayıb. Orada da distant təhsildir. Həm bakalavr, həm magistr, həm doktorantur üzrə qəbullarımız mövcuddur. Amma distantdır. Məsələn, orada təhsil dili 3 dildədir. İngilis dilidir, rus dilidir, türk dilidir. İstəyən gənclərimiz hansı dil istəsə seçir, o dildə də təhsilini alır. Amma yenə qeyd edirəm, diplomu da tam qanunlu olur. Bütün Avropa ölkələrində diplom keçərlidir, apostillidir. Amma distant təhsil olduğuna görə Azərbaycanda ancaq özəl sahələrdə diplom tanınır. Dövlətlərdə tanınmır. Amma əyani təhsilə bu aidiyyəti yoxdur. Əyani təhsil aldığımız təqdirdə istər Rusiya dövlət olsun, istər Ukrayna, Gürcüstan, fərqi yoxdur. Hansı ölkə olursa olsun, biz qanunlu şəkildə əyani təhsilimizi almışıqsa, diplom tam olaraq Azərbaycanda təsdiqlənir. Əziz tamaşaçılarımız, mən bilirəm ki, sizi bu və bu kimi digər suallar çox maraqlandırır. Mənə də ünvanlayırsınız bu sualları. Mən də təbii ki, studiyamızın qonaqlarından, bildiklərimdən, təbii ki, doğru bildiklərimdən sizə çatdırıram. Yəni, efirdən sonra olur müraciətlər. Amma daha ətraflı, daha dəqiq məlumat əldə etmək istəyirsinizsə, ən yaxşısı budur ki, siz Beynəlxalq Təhsil Mərkəzinə yollanasınız. Ünvanları da çox rahat yerdədir. Əhməd Rəcəbli küçəsi 189 və gördüyünüz bütün nömrələr də aktivdir. Sosial şəbəkələrdə də aktivdirlər. Beynəlxalq Təhsil Mərkəzinə siz müraciət etdikdə oradakı menecerlər, konsultantlar bütün informasiyaları dəqiqliyi ilə tam incəliklərə qədər sizə çatdıracaqlar, verəcəklər. Hətta Ramal müəllim özü də şəxsən çalışır ki, iştirak etsin, ailələri qəbul etsin. Ramal müəllim, deyirlər ki, Türkiyədə oxumaq çətindir. Belə bir deməli deyim var. Türkiyə universitetinə qəbul olmaq asandır, oxumaq çətindir. Bu nə deməkdir? Bəli, belə bir deyim var. Yəni amma gedib o təhsil alan gənclərin heç biri bunu fikirləşmir. Yəni elə olduğunu görürlər, həqiqətən deyil. Yəni bizdə valideynlərdə aldanma var, düzgün ixtisas seçmədiyimiz təqdirdə. Misal üçün belə götürək. Deyək ki, bizim ailədə 11-ci sinifi bitirən bir övladımız var, bir də 9-cu sinifdə olan bir övladımız var. Övladımız hazırlaşdı, birinci qrupa imtihan verdi. Tutaq ki, nəticə toplamadı, az bal topladı da. Biz artıq qəbul ola bilmədi universitetdə. Biz övladımız universitetdə qəbul olmadı deyə, digər övladımızı da necə yönləndirəcək? Deyəcək ki, böyük övladımız hazırlaşdı, daxil ola bilmədi. Yalandan obisi övladımızla hazırlaşmasın, o da daxil ola bilməyəcək. Düzdürmü? Elə fikirləşirik, deyirik ki, bu daxil ola bilməyəcək. Elə fikirlər var. Bu da, amma biz elə əslində fikirləşmirik, deyirik ki, amma şans doğru veririk. Fikir deyil, doğru bir fikir deyil. Biz şans veririk ki, bu daxil olamadı, amma balaca övladım yaxşıdır, bu hazırlaşıb daxil olacaq. Yəni, demək istəyirəm o ki, burada bu təfəkkür yoxdursa, Türkiyədə də o təfəkkür olmamalıdır. Necə? Əgər hansısa bir şəxs gedib Türkiyədə təhsil almaq üçün addım atıbsa, gedib orada uğursuz nəticə alıbsa, o demək deyil ki, mənim övladım uğursuz nəticə alacaq. Yəni biz mənfilərlə övladlarımızı müqayisə etməməliyik. Orada nə gözəl şəkildə... Nə də heç kimlə müqayisə etməməliyik, nə də övladlarımızı heç kimlə, nə qonşun uşaqla, nə də ailədə 2-3 uşaq varsa onları da bir-birindən müqayisə etməyək. Çünki bunlar hərəsi fərqli fərdlərdir, onların fərqli zehni var, fərqli potensialları var. Bu haqda da danışacaq. Bəli, ona görə mən qeyd eləmək istəyirəm ki, məsələn, Türkiyədə oxuyub gəlib Azərbaycanımızda nazirliklərdə, deputat olanlar, həkim olanlar, yüzlərlə yəni Türkiyə məzunları var. Bugün qardaş ölkə Türkiyə Dövlət Universitetində 35 minə yaxın Azərbaycanda tələbə təhsil alır. Yəni valideynlərimizin narahatçılığı olmasın ki, mənim flankəs oxuya bilməyib, mənim də övladım oxuya bilməyəcək. Yəni bunun səbəbi nədir? Bizim övladımız Türkiyədə o vaxt oxuya bilməz ki, biz ona düzgün ixtisası seçmədiyimiz təqdirdə. Misal üçün, riyaziyyatla fizika maraq yoxdur, biz kompüter mühəndisliyinə yönəldirik. Övladımız gedir orada həqiqətən də yüksək nəticəyə nail ola bilmir, oxumaqda çətinlik çəkir. Əgər amma onun potensialına uyğun, qabiliyyətinə uyğun, istedadına uyğun ixtisası seçdiyimiz təqdirdə övladımız təbii ki orada başarılı olur. Bizim qısa fasiləmiz var, qısa aramız var. Qısa aradan sonra bəli, düzgün ixtisas seçimi necə olmalı, necə həyata keçirilməlidir və Beynəlxalq Təhsil Mərkəzi bunu necədir? Fasilədən sonra bu haqda danışacaq, bizdən ayrılmayın.
Beynəlxalq Təhsil Mərkəzi sizə Türkiyə, Rusiya, Ukrayna, Almanya, Polşa və s. demək olar ki, bütün Avropa ölkələrində yalnız attestatla, imtahansız və yüksək keyfiyyətli təhsil imkanı təqdim edir. Abituriyentlərin düzgün ixtisas seçimi üçün Azərbaycana ilk dəfə ixtisas dəyərləndirmə testi gətirdik. Heç bir ilkin ödəniş etmədən təhsil arzularınıza çatmaq üçün ilk addımınızı atın. Valideynlərinizin maddi yükünü azaltmaq üçün Kapital Bankla əməkdaşlıq edərək sizə kreditlə təhsil almaq imkanı təqdim edirik. Tələbələrimizin təhlükəsizliyini təmin etmək məqsədi ilə Paşa Sığorta ilə əməkdaşlıq edərək hər bir tələbəmizi həyat sığortası ilə təmin edirik. Tələbələrimizi əməkdaşlıq etdiyimiz öndə gedən şirkətlərdə təcrübə proqramlarına cəlb edərək onların praktik inkişafına dəstək oluruq. Müvəffəqiyyət göstərən tələbələrimizi xüsusi təqaüd proqramları ilə mükafatlandırırıq. Beynəlxalq Təhsil Mərkəzinə müraciət edərək gələcəyinizə uğurla addımlayın. Əlaqə üçün bizə müraciət edin. Bilik saatı davam edir. Gec qoşulan tamaşaçılarımız, biz xaricdə təhsil haqqında danışırıq. Attestatla təhsil xüsusən bu mövzu haqqında sizə məlumat verməyə çalışırıq. Ramal müəllim, fasilə ayrılmamışdan öncə qeyd etdim ki, deməli, bu ixtisas seçimi, siz daha doğrusu qeyd etdiniz ki, ixtisas seçimi çox önəmlidir. Türkiyədə gedib yaxşı oxumaq üçün, nəinki Türkiyədə, Avropa ölkələrində, yaxşı oxuya bilmək üçün, yaxşı mütəxəssis olmaq üçün, universiteti sona qədər başa çatdırıb diplomu almaq üçün ixtisas seçimi önəmlidir. Bunu siz necə edirsiniz? Bəli, Vəfa xanım, biz, yəni, mən Türkiyədə təhsil aldığım müddətdə də gördüyüm odur ki, problemlərdən biri, çoxlu tələbələr gəlir, amma oxumaqda çətinlik çəkirlər. Amma orada bir il oxuyurlar, ixtisası dəyişəndən sonra baxıram ki, oxumaqda rahatçılıq yaşayırlar. Və bunun səbəbini biz araşdırdıq ki, burada düzgün ixtisas seçməmə faktoru rol oynayır. Bugün Azərbaycanımızda da elədir, məsələn, yüzlərlə biz izləyən tamaşaçılar var ki, abituriyentlər var ki, onlar da məsələn, riyaziyyat, fizika marağı olmuyor, məsələn, gedib birinci qrupa imtihan verirlər. Kimya, biologiya marağı yoxdur, məsələn, 4-cü qruba imtihan verirlər. Humanitar fənlərə marağı yoxdur, sırf valideyni, mənim evladım hüquqşünas olmalıdır deyir, 3-cü qrupa hazırlaşır deyə gedib nəticəni əldə eləyə bilmir. Bugün bizim evladımızın nəticə toplamamasının səbəbi düzgün ixtisas seçməmək, düzgün qrup seçməməyimizdir. Ona görə Beynəlxalq Təhsil Mərkəzi Azərbaycanda bir ilik olaraq potensial dəyərləndirmə, ixtisas dəyərləndirmə testini həyata keçirdir. Belə ki, bizə müraciət edən bütün abituriyentlər öncəliklə o testdən keçirlər. Test nədir? Riyaziyyat, fizika, kimya, biologiyadan oluşan bir test formatı deyil. Testdə ancaq günlük həyatımızda qarşılaşacağımız bizim durumlara reaksiyamızdır. Onun da nəticəsində sistem və mərkəzimizin psixoloqları müəyyən edir ki, bu uşağın xarakteri nədir? Bunun qabiliyyəti nədir? Hobbilər nədir? Nəyi sevir? Nəyə marağı var? Və bu tipdə olan bir gəncimiz hansı ixtisası oxuyub başarılı ola bilər və yaxud da ki, oxuya bilməz ümumiyyətlə. Bunların hər biri önəmlidir. Biz onu müəyyən etdikdən sonra artıq düzgün ixtisasa yönləndiririk və övladlarımız orada başarılı olur. Məsələn, bayaqlarda qeyd etdim. Ola bilər, mənim övladım riyaziyyata marağı yoxdur, fizika marağı yoxdur. Biz bu səfər humanitar yönümlü ixtisaslara marağı var, biz bunu istiqamətləndiririk humanitar olan ixtisaslara. Məsələn, dövlət idarə etmə ola bilər, fövqəladə hallar ola bilər, gömrük idarəçiliyi ola bilər, turizm ola bilər, bədən tərbiyə ola bilər, psixologiya ola bilər, qızlarımız üçün xüsusilə sosiologiya fakültəsi ola bilər, ictimaiyyətlə əlaqələr ola bilər. Bu fakültələrdə riyaziyyat yoxdur, hər biri humanitar yönümlüdür. Və yaxud da ki, humanitar yönə marağı yoxdur, riyaziyyata marağı var. Bu səbəb biz riyaziyyatın daha üstün olduğu ixtisaslar müəyyən edirik. Və yaxud da ki, bundan heç biri yoxdur, övladımızın idmana marağı var. Biz bu səfər idman fakültəsi seçirik və oxumaqlarda çox da rahat olur. Bizim yüzlərlə idman fakültəsini bitirib Azərbaycanımıza çalışan yenə gənclərimiz var. Bunların hər birinə valideynlərimiz bununla bağlı nöqtə qədər narahatçılıq olmasın. Yəni, mənim övladım burada az bal toplayıb, gedib Türkiyədə təhsil ala bilməz. Baxın, mən bayaqlarda qeyd etdim. Bizim bugünkü gündə 600 balla, 700 balla daxil olduğumuz universitetdə bir Afrika vətəndaşı, bir Türkiyə vətəndaşı, Ukrayna, Gürcüstan, Rusiya, nə bilim, Hindistan, Pakistan. Onlar bizim kültür bir deyil, dil cəhətdən fərqliyik. Hər cəhətdən fərqli isə gəlib bizim ölkəmizdə, bizim çətinliklə daxil olduğumuz universitetlərdə bunlar da təhsil alıb, məzun olub bu diplomu əldə edə bilirsə, demək, bizimkilər də eləyə bilər də. Təbii ki, beynəlxalq bir proqramdır. Bu, hər kəs üçün. Bəli, hər kəs üçün keçərli. Yəni, biz, məsələn, gedib Afrikada təhsil almırıq ki, deyək ki, biz dili bilmirik, necə eləyəcəyik və yaxud da ki, Avropa ölkələrində təhsil almırıq. Qardaş ölkə Türkiyədə təhsil alırıq ki, bugünkü gündə gənclərin 90%-ı
türk dilini də bilir, türkəni də yaxşı tanıyır. Yəni bilirsiniz də iki dövlət tək millət. Yəni orada da heç yabancılıq bizim gənclərimiz çəkmir. Həqiqətən də türk milləti azərbaycanlılara qarşı çox həssasdır. Hər cəhətdən ön planda azərbaycanlılar tuturlar. Çox ciddi nəzarət var Azərbaycan təhsil sistemində. Müəllimləri çox ciddi fərdi yanaşırlar bizimkilərə. Yəni ona görə demək istəyirəm ki, valideynlər... Və ümumiyyətlə tələbələrə orada çox güzəştlər var. Bəli, bəli, bəli. Hər bir şeydə güzəşt var. Ona görə o büdcə məsələsinə gəldikdə təbii ki, hər universitetin, hər şəhərin özünə görə büdcəsi var. Bunu da siz Beynəlxalq Təhsil Mərkəzinə getdikdə sizə o konsultasiya zamanı da siz sual verə bilərsiniz. Ümumiyyətlə, siz yaxınlaşdıqda qeydlər aparın, hansı sualları verəcəyik, sizi hansı məqamlar maraqlıdır. Bütün hamısını şəffaf şəkildə sizə doğru olaraq cavablandıracaqlar. Bax, bu attestatla siz bütün arzularınızı təhsillə bağlı reallaşdıra bilərsiniz. Tək bir attestat və şəkil, bir də transkript dediniz. Transkript, bəli, bir də şəxsiyyət vəsiqəsi və ya pasport. Və əmin olun ki, Türkiyənin və eləcə də Avropanın ən prestijli universitetlərinə qəbul ola bilərsiniz. Həmin universitetlərə Ramal müəllim də qeyd elədi ki, öz ölkəsinin vətəndaşı Türkiyəni götürsək, onlar ora çətinliklər, necə ki biz burada imtihan verir, testdən keçirik, universitetlərə qəbul oluruq. Onlar da orada sizin attestatla qəbul olacağınız universitetə, onlar çox çətinliklə, belə deyək, imtihandan hazırlaşırlar, onlar da hətta qəbul da ola bilmirlər. Amma siz gedib qəbul ola bilərsiniz. Yəni, belə bir istəyiniz varsa, sadəcə bir yanlış informasiyaya görə bu istəyinizdən, bu arzunuzdan geri çəkilməyin. Çünki bu biraz da insanlarda qorxu yaradır ki, birdən aldanmaq məsələsinə toxunaq. Bəli, əgər qeyri-ciddi, qeyri-peşəkar, ümumiyyətlə mövsümü xarakter daşıyan bəzi şirkətlər var. Yayda ortaya çıxırlar, sonra yoxa çıxırlar da. Yay bitdi, mövsüm bitdi. Artıq siz o şirkətləri tapa da bilməyəcəksiniz. Bu məqamda bəli, biraz diqqətli olmalısınız. Bunun üçün Ramal müəllim nə etməlidirlər? Valideynlərimiz ciddi mənada bu həssas bir məsələdir. Çox diqqətli olmalılar. Çünki biz əziyyətlə 17 il övladımızı böyütmüşük və bu seçim mərhələsində çox diqqətli və araşdırmacı olmalıyıq. Yəni, biz hər qarşımıza çıxan reklama aldanaraq gedib övladımızı ora təhsil etməməliyik. Çünki bunun həyat məsələsi önəmlidir. Yəni, orada bizim ödədiyimiz söhbət məbləğdən getmir. Söhbət orada bizim övladımızın gələcəyindən gedir ki, əgər onsuz da ki, mənim övladım istəyib, bəli, yüksək nəticə toplasın, amma toplaya bilməyib, bir dəfə olsun, məsələn, sınıfda ən azından, yəni, sınmış olur, biraz pisikir eləyir ətrafda. İkinci səfər cəhət göstərir ki, belə bir şans var, qardaş ölkədə gedib mən təhsil alacam, hansısa bir sənətə, hansısa bir şirkətə sənətlərini əmanət eləyir, özünü əmanət eləyir, amma nəticə itibarilə bir ay sonra, iki ay sonra gəlir ki, şirkətin qapısı bağlıdır, nə şirkətin rəhbərinə telefon çatır, zəng çatır, nə nömrələrinə, heç bir əlaqə yoxdur. Valideyn artıq qalır ortada, çünki avqust ayı gəlib sentyabr dərslər başlayacaq övladı, heç bir universitetdə daxil olmayıb və plus övladının sənəti ortada yoxdur. Ona görə valideynlərimiz mütləq şəkildə köklü şirkətlərə müraciət etməlidir. Baxın, Beynəlxalq Təhsil Mərkəzinin bilirsiniz ki, bir çox fərqləri var. Beynəlxalq Təhsil Mərkəzi yeganə, yaxşı şirkətlərdən biridir ki, bugün Kapital Bankla müqaviləsi var. Bugün Paşa Həyat Sığorta ilə müqaviləsi var. Nə üçün lazımdır bunlar? Onun üçün lazımdır ki, biz bu Kapital Bankla müqavilə bağlamışıq, tələbələrimiz kredit yolu ilə də xaricdə təhsil ala bilərlər. Paşa Həyat Sığorta ilə müqavilə bağlamışıq, ona görə göndərdiyimiz bütün tələbələrimizin həyatını burada sığortalayırıq. Tam təmənnasız və ən əsası da nəticə əldə edən tələbələrimiz yay tətilində həmin şirkətlərdə təcrübə proqramları keçirlər tam təmənnasız. Yəni, bunu biz edirik. Bilirsiniz ki, Beynəlxalq Təhsil Mərkəzi Azərbaycana bitirib gələn öz vasitəsindən təhsil alan tələbələri də Azərbaycanda işlə təmin edir. Bu necə baş verir? Biz Beynəlxalq Təhsil Mərkəzi sadəcə bu şirkətlərlə deyil, eyni zamanda 500-ə yaxın şirkətlə partnyorluq edir ki, bu fərqli-fərqli sferalardır. Bizim vasitəmizdən təhsil alan tələbələr özlərinə uyğun ixtisaslar üzrə yay tətillərində burada təcrübə proqramları keçirlər. Eyni zamanda bilirsiniz ki, Vəfa xanım, hər il Beynəlxalq Təhsil Mərkəzi 50 tələbəyə təqaüd verir. Bu il artıq Beynəlxalq Təhsil Mərkəzi qərar aldı. Bu 50 tələbəyə deyil, artıq 100 tələbəyə olacaq. Bəli, nə gözəl. Və eyni zamanda təcrübə proqramlarını Beynəlxalq Təhsil Mərkəzi sadəcə Azərbaycanda həyata keçirmir. Türkiyə və Avropa, Amerika bir çox ölkələrdə də həyata keçirdir. Bunun nəticəsində də bizim tələbələrimiz sertifikat əldə edirlər, oxuya-oxuya təcrübə əldə edirlər və bitirdikdən sonra da universiteti həmin şirkətlərdə və ya fərqli sahələrdə
çalışa bilərlər, biz də onlara dəstək göstəririk. Bir də mən heç istəməzdim ki, belə bir fikir formalaşsın ki, deməli, burada yaxşı bal toplanmayan gənclərimiz, abituriyentlərimiz üst tuturlar, Türkiyədə okurlar. Xeyr, heç də belə deyil. Ötən il yadımdadır ki, Respublika üzrə ən yüksək, hətta 700 bal idi bildiyim qədər, Ramal müəllim. 700 bal toplayan bir bizim abituriyentimiz vardı, özü xanım idi. O özü, yəni seçim, ölkəmiz, dövlətimiz seçim haqqı verib, kim harada təhsil almaq istəyir, hansı ölkədə təhsil almaq istəyir, bu seçim haqqı bizə verilibdir. O da öz seçimini istifadə elədi və bildiyim qədər Türkiyəyə yollandı. Bəli, tibb sahəsi üzrə. Tibb sahəsi üzrə Türkiyə. Yəni siz düşünməyin ki, bu xüsusən də valideynlər belə düşünür. Qohum əqraba deyir ki, yaxşı bal toplamadı, bəs bu uşaq gedib Türkiyədə oxuyacaq. Mən düşünürəm ki, daha da bu sevindirici bir haldır. O vaxtları mən belə deyə də, belə bir, bilmirəm, çox uzun illər artıq məktəbi bitirmişəm. Elə bir şans olsaydı, mən çox sevinərdim ki, məni göndərsinlər, mən Türkiyədə təhsil alım. O vaxtlar da bu şanslar var. Var idi. Sadəcə bunu duyuran, bunu millətə çatdıran şirkətlər yox idi. Şirkət yox idi və Xəzər televiziyası o vaxtları, bilmirəm, belə bu program yox idi. Ən azından bu veriliş bildiyim qədər bir 15 ilə yaxın olmalıdır ki, var. Ondan öncə varmış, yoxmuş, onu bilmirəm. Vəfa xanım, inanırsınız, yəni biz millət olaraq həqiqətən çox gözəl bir millətik. Və məsələn, tutaq ki, hər hansısa bir övladımız ailə qurur, ailə həyatı uğursuz olur. Aha. Ayrılma baş verir də, bu normaldır, yəni indi baş verə bilər də. Nə olur? Sonra təkrar həmən şəxs bir də ailə həyatı qurur. Yenə ailə dağılır, yenə ailə həyatı qura bilir. Yəni, əgər biz bir şəxs ailə həyatı qurdu, ailədə uğursuz oldusa, biz onun qarşısını kəsə bilərimi ki, qardaş, sən bir dəfə uğursuz olmasan, ailə həyatı qurmur. Görürsünüz, qarşısını kəsmirik. Yəni, mən bunu niyə müqayisə edirəm? Təhsildə də, yəni biz hər şeydə övladlarımıza şanslar veririk, cəhd göstərək ki, onun həyatı yaxşı olsun da. Amma bu təhsil məsələsində gələndə var biz... Var mı belə fikirlər? Bax, indi Ramal müəllim gəlib yaxınlaşıb, bizə yaxınlaşır, məsələn, nədir? Övladım istəyir ki, oxusun, amma mən ona güvənmirəm, deyirəm, niyə? Deyir ki, bəs o istədiyi hazırlıqlara yönləndirdiyi, yaxşı məktəbə qoyduq, buna bu qədər pul xərclədik, amma gedib doğrultmadı. Qonşumuz Teymur getdi, yüksək nəticə yığdı, bu yığa bilmədi, ona görə mən istəyirəm ki, nə olacaqsa bundan sonra olsun, təhsil almasını istəmirəm. Bax, valideynlərimiz acıqlıdır, amma nəyə acıqlı olduğunu bilmirlər. Bunun acığın nəticəsi övladlarımızı çox ciddi mənada ziyan vura bilər. Yəni. Çox pis yer apara bilər. Əgər bugün bizim övladımız az nəticə toplayıb, hər hansısa səbəbdən ola bilər, stres ola bilər, həyəcan ola bilər, qorxu ola bilər, hansısa bir baş ağrısı ola bilər və yaxud da kodlaşdırmanı səhv apara bilər. Bu normaldır. Və yaxşı hazırlaşmayıb, bu da ola bilər. Yaxşı hazırlaşmayıb. Biz yəni övladlarımızı onları olduğu kimi qəbul etməliyik, olduğu kimi sevməliyik. Oldu, bu il yaxşı olmadı, amma gələn il yaxşı amma ola bilər. Amma mübarizəni aparmalı. Məsələn, idmanda da görürük də. Yəni biz övladımızı idmana yazdırırıq. Birinci cəhd, birinci il uğursuz olur, məğlub olur, amma baxırıq ki, məğlub olan gedir çempion olurlar da. Bizim hansı olimpiyat çempionumuz, hansı dünya çempionumuz var ki, çıxsın desin ki, mən məğlub olmadan gedib elə çempion olmuşam. Yəni demək istəyirəm odur ki, biz cəhd gözləyirik. Məğlub olanda deyir ki, narahat olma, daha yaxşı məşq elə, qabağa gedəcəksən. Aha. Bu təhsildə də belə olmalı. Təhsildə biz bax yüzlərlə biz bura gənclər çıxardırıq studiyaya. Görürsünüz ki, Azərbaycanda az bal toplayırlar, amma Türkiyədə universiteti birinciliklə, təqaüdlə bitirirlər. Bu, yəni o qədər mükəmməl bir, yəni bizi izləyənlər var da, biz canlı həmişə nümunələr çıxartdırırıq. İndi gələn həftə də yeni verilişimizdə çıxardacağıq. Belə münasibət etməyin, çünki gənclər onlar yeni yetməlik dövründədirlər və sizin bu cür münasibətiniz onlarda psixoloji travmalar yaradır və hətta çox pis sonuçlar da ola bilər. Ona görə nəticə nədir, hər nə deyilsə, lap deyək ki, 2 il əziyyət çəkmisiniz, siz təbii ki, pul ödəmişsiniz, əziyyət əmək vermişsiniz, uşaq yaxşı hazırlaşmayıb. Bu o demək deyil ki, bu uşaq hazırlaşmayıbsa, artıq bunun təhsil həyatına son qoyulmalıdır. Xeyr, bəlkə ona mühit yaxşı təsir eləyəcək. Deyək ki, gedəcək Türkiyədə mühit yaxşı təsir eləyəcək, oradakı o ixtisas daha xoş gələcək və yaxşı olacaq. Mən yenə inandırım, bizə valideynlərimiz müraciət eləsin. Biz ixtisası düzgün seçim eləyək, bu çox önəmlidir. Valideynlər bəzən gəlir ki, mən istəyirəm ki, özüm həkim olmaq arzusunda olmuşum, övladım da gedib həkim olsun. Amma biz bu testin nəticəsində baxırıq ki, bunun həkimlik fakültəsində oxuyacaq potensialı yoxdur. Biz bunu ora istiqamətləndirsək, bəli, o ixtisasa qəbul ola bilər. Amma gedib oxuya bilməz. Yəni burada Türkiyədə oxumağın yeganə yolu, ən rahat yolu düzgün ixtisas seçməkdən qaynaqlanır. Əgər biz düzgün ixtisas seçsək, həqiqətən də övladlarımız orada başarılı olur. Yəni bugünkü gündə valideynlərimiz heç də üzülməsinlər, övladlarımız motivasiyadan düşməsinlər.
bu şans qapılarına baxmalıdırlar, açılan şanslara baxmalıdırlar və bu fürsəti mütləq şəkildə dəyərləndirməlidirlər. Yəni, bu cür attestatla təhsilə çox ciddi yanaşmalıdırlar. Çünki bugün təhsildə dünyada birinci olan ölkələrdən söhbət gedirik ki, İsveçrə və Finlandiyada öz ölkə vətəndaşlarına sadəcə qəbul attestatla həyata keçirdirlər. Yəni, demək istəyirəm odur ki, bu həqiqətən beynəlxalq proqramdır və tam bütün ölkələrdə bu qəbul olunub. Yəni, bayaqlarda qeyd etdi, bizim 600, 700, 500, 400 balla daxil olduğumuz universitetə xarici vətəndaşlar attestatla gəlib daxil olub oxuya bilirlər. Eyni qaydada da bizim ölkə vətəndaşları gedib həmin ölkələrdə təhsil ala bilirlər. Yəni, valideynlərimizin narahatçılığı var ki, mən Türkiyə göndərərəm, övladım orada nəzarətsiz qalar, birdən pis yola düşər, başına bir iş gələr. Qeyd edeyim ki, Beynəlxalq Təhsil Mərkəzi buradan nümayəndə ilə tələbəni yola salır, orada qarşılanma, yerləşdirmə, yataqxana və universiteti bitirənə qədər, hətta iş, kariyera qədər Beynəlxalq Təhsil Mərkəzi o həmin gənclərin yanında olur daimi. Heç bir narahatçılıq olmasın, bizim yüzlərlə qız övladlarımız Türkiyədə təhsil alır, yataqxanalar var, xüsusi nəzarət sistemləri var və valideynlərimiz daim oradakı nümayəndəliklə əlaqə saxlaya bilir. Bizdən əlavədə, orada bilirsiniz ki, Türkiyə Eğitim Müşavirliyi var, onların da xüsusi şəhərlərdə nümayəndələri var, daimi tələbələrlə görüşdə keçirdilir. Buradan Azərbaycandan bizim millət vəkilləri Türkiyədə təhsil alan tələbələrlə gedib görüş keçirdir. Yəni, demək istədim odur ki, orada təhsil alan tələbələrə xüsusi diqqət var, qayğı var, sevgi var və ən əsası da yol göstərmə var. Yəni, orada bizim yataqxana universitetin içərisində, Yeməkxana Universitetinin içərisində, Xəstəxana Universitetinin daxilində, ondan sonra Alışveriş Mərkəzi Universitetinin daxilində, Sport Zallar Universitetinin daxilində bir şəhərci formasında da orada universitetlər. Yəni, övladlarımızın heç bir narahatçılığı olmur. Tam pozitiv, enerjili bir şəkildə təhsillərini orada ala bilirlər. Qorxmasınlar, attestatlarına müraciət etsinlər. Əgər attestatlarını əldə etməyiblərsə, 11-ci sinifi bitirdiklərinə dair arayış, qiymət cədvəli, şəxsiyyət vəsiqəsi və şəkil. Bu 4 sənədlə müraciət edərək, bir həftə içərisində qəbul sevincini yaşaya bilərlər. Çox gözəl, qorxmasınlar dedi Ramal müəllim. İnanın ki, bütün arzularınız, xəyallarınız, hər bir şey sizin qorxularınızın o tərəfindədir. Qorxu bir bariyerdə, o bariyeri atlasanız, ən gözəl şeylər qorxuların o tərəfində olur. Nədən qorxacaqsınız? Bu attestat, Ramal müəllim hər zaman qeyd edir, 11 illik əməyimizin nəticəsidir və bu attestatla siz qəbul alma, sizin övladınızın qəbul alması və ya özünüz də bəlkə də 35-40-lı yaşlarda, siz hətta 45 yaşda ola bilər, bu attestatla gedib ixtisasınızı da dəyişib, başqa bir ixtisasda da təhsil ala bilərsiniz. Yetər ki, siz müraciət edin və onu qeyd edim ki, əgər büdcə problemi varsa sizdə, hər büdcəyə uyğun, deməli, Beynəlxalq Təhsil Mərkəzi ona uyğun universitet, şəhər seçimi köməkliyə edir sizə etməyə. Sonra təqaüd, deməli, ötən illərdə 50 tələbiyə, bu il 100 tələbiyə şəxsən, belə deyə də, Beynəlxalq Təhsil Mərkəzinin təqaüdüdür. Onlar verirlər. Amma bir də əgər yaxşı universitetlərə, hansı universitetlər, bəzi universitetlər var ki, özləri də təqaüd verirlər. Bəli, universitetlərin öz daxilində də təqaüdlər var, imkanlar çox genişdir. Yəni, bilirsiniz, əgər bir övlad təhsil almaq istəyirsə, onun məqsədi gələcəyini qurmaqdırsa, nə olursa olsun orada oxuyur. Yəni, biz orada, bilirsiniz, tələbələrimizin əksəriyyəti orada oxuya-oxuya işləyir də, part-time işlər də olur. Yəni, bunlar önəmlidir. Yəni, bizim övladımız həmən, övladın pulsuzluğa geri gedib orada işləyəcək, həmin belə şeylə fikirləşməməlidir. Bilirsiniz ki, bugünkü gündə, inanın sizə, mən Avropadan bilirsiniz, yeni qayıtmışam Vəfa xanım, Hollandiyada 10 yaşını keçən şəxsən hər biri uşaqlar, istər varlı olsun, istər kasıb olsun, hər biri məcburdur ki, günlük ən azı 2-3 saat işləsin. Deməli, o yaşlardan çalışmağa, müstəqilliyə alışdırırlar. Bəli, biz də istəyirik ki, övladlarımız təhsil aldığı müddətdə orada çalışsınlar. Hansı sahələrdə çalışa bilərlər? Təbii ki, orada kitabxanalarda çalışa bilərlər, geyim mağazalarında çalışa bilərlər, restoranda çalışa bilərlər, nə bilim, hansısa fabrikdə, şirkətdə çalışa bilərlər. Yəni, part-time işlər olur, tələbələrimiz orada çalışırlar və ayaqda durmağı bacarırlar, pul qazanmağı öyrənirlər. Bunların hər biri önəmlidir. Biz bunların hər birində övladlarımıza, gənclərimizə dəstək veririk. Valideynlərimiz nöqtə qədər narahatçılıq olmasın, bayaqları qeyd etdik biz. Attestat məsələsi, mən yenə deyirəm, yaşıl pasport var ki, diplomatik pasport vizasız bütün ölkələrin qapısını açır. Bu attestat da, yaşıl attestatdır, imtihansız bütün ölkələrdəki universitetlərin qapısını açır. Attestatı götürürsünüz, Beynəlxalq Təhsil Mərkəzinə yollanırsınız və
təhsillə bağlı arzularınızı inanın ki, bir həftə 10 gün ərzində reallaşdıracaqlar. Heç şübhəniz olmasın. Çox təşəkkür edirəm, Ramal müəllim. Beynəlxalq Təhsil Mərkəzinin təsisçisi və rəhbəri, təhsil üzrə ekspert Ramal Şəmşədli bizimlə idi. Ramal bəylə sağollaşırıq, amma proqramımız davam edəcək. Qısa fasiləmiz var. İmtahanlarda az bal mı toplamısan? Məyus olma. Sənə yaxşı təklifimiz var. Türkiyənin prestijli dövlət və özəl universitetlərində sadəcə atestatın ilə ali təhsil fürsəti. Interstudent xaricdə təhsil mərkəzinin təklif etdiyi bu imkanla sən istədiyin ixtisas üzrə təhsil ala bilərsən. Həm də heç bir imtahan vermədən 100% qəbul zəmanəti ilə tələbə adını qazanmaq üçün elə indi bizimlə əlaqə saxla. Bəli, bilik saati davam edir və biz bu günləri belə deyə də qərara gəlmişik ki, bütövlüklə verilişimizi elə xaricdə təhsilə həsr edək. Çünki bu aralar xaricdə təhsil almaq istəyənlər, istəyən tələbə yox, gənclərimizin və abituriyentlərimizin, namizədlərimizin sayı çoxdur. Qəbul imtahanlarının birinci turu geridə qalıb, artıq ikinci tur yaxınlaşır. Ona görə seçim ərəfəsində idi. İstəyirik ki, bu mövzu ilə bağlı sizə maksimum məlumat verək. Beləliklə, bu saatımızda kimdir bizimlə? Interstudio Təhsil Mərkəzinin icraçı direktoru, təhsil üzrə ekspert Həsən Qarayev. Xoş gördük, Həsən bəy, sizi xoş gəlmişsiniz. Həsən bəy, gəlin ilk öncə Interstudent haqqında bir qısa məlumat verək, sonra keçək digər suallara. İlk öncə hər kəs salamlayıram, mən də fürsətdən istifadə edib, hər kəsin günü uğurlu olsun. Artıq mən əminəm ki, Interstudent xarici təhsil mərkəzi deyəndə uzaqdan yaxından təhsilə əlaqəsi olan hər kəsin ağlına bir fikir formalaşdırır. Xaricdə təhsil sayəsində öz sözünü demiş, 2011-ci ildən hüquqi müqavilə əsasında fəaliyyət göstərən Azərbaycanın ən böyük təhsil mərkəzlərindən birisidir. Həm Türkiyə, həm Rusiya, Ukrayna, Polşa, Litva, Latviya, Almanya və digər bir çox ölkələrdə təhsil xidməti təklif edir tələbələrə. Həm bakalavr, həm magistr, həm də doktorantura piləsində, həm imtahan nəticəsi ilə, həm də heç bir imtahan nəticəsi tələb olunmadan atestatla tələbələrimiz təhsil ala bilirlər, abituriyentlərimiz. Biz onların təhsil, qəbul, qeydiyyat, gediş, qarşılanma, viza gərəkən ölkələrdə viza konsultasiyası, viza dəstəyi, daha sonra qalacaq yerlə təmin, təhsil müddətində onlara hər hansı bir çətinlik olanda dəstək, bu kimi xidmətlərimizi göstəririk və ən əsası hüquqi müqavilə əsasında göstərilir bu xidmətlər. Çox gözəl. Əslində mən Həsən bəyə sual vermək istəyirdim ki, ümumiyyətlə xaricdə təhsil mərkəzlərinə niyə müraciət olmağın üstünlükləri nələrdir? Siz sadaladınız xidmətləri, artıq bu məlum oldu niyə, amma yenə də bax, sizə müraciət etdikdə siz onlara adan zəyə ilk sizin mərkəzə ayaq basıldıqda, yəni ailələr tərəfindən nə prosedurlar necə baş verir, proses necə gedir? Interstudent xarici təhsil mərkəzinin bütün komandası həqiqi mənada xaricdə təhsil almış peşəkar kadrlardan ibarət olduğu üçün tələbənin nəyə ehtiyacı olduğunu biz öncədən zaten bilirik. Yəni tələbə bəzən valideyn hər hansı bir sual və ya xidmət barəsində məlumat almasa belə bizdən, biz onları öncədən o tələbəyə, abituriyentə məlumat veririk. Çünki gələcəkdə nələrlə qarşılaşacağını öncədən bilirik. Bunun üçün zaten hüquqi müqavilə bağlanır. Müqavilə şərtlərində də tələbənin bütün xidmətləri yazılı şəkildə qeyd olunur. Tələbənin gedəcəyi ölkədə qarşılanması, yataqxana, universitet qeydiyyatları, təhsil haqqının yatırılmasına qədər bir dəstək göstəririk. Doğru vurğuladınız ki, xaricdə təhsil mərkəzləri kifayət qədər çoxdur və hər il yeni adlarla, yeni markalarla yeni brendlər ortaya çıxır. Əslində bu Türklərdə bu mərdivən altı şirkətlər deyirlər, Azərbaycanda isə legal olmayan, heç bir hüquqa dayanacağı olmayan, keçici olaraq sezonluq biz şirkətlər adlandırırıq onlar ki, yəni durmadan yeni adlar ortaya çıxırlar. Bəli, bu mövzuda çox diqqətli olsunlar. Kifayət qədər negatif bağlar olur. Çünki Həsən bəy, deməli, ilk çıxışına başlayarkən elə dedi ki, biz hüquqi şəkildə fəaliyyət göstəririk, bu çox önəmlidir. Bu nə deməkdir? Keçən ay Daxili İşlər Nazirinin bir bəyanatı oldu bununla bağlı. Onu diqqət çəkmək istəyirəm ki, kifayət qədər bəzi xarici təhsil mərkəzləri sözlər vəd edirlər, hüquqi müqavilə bağlamadan ödəniş alırlar, xidmət göstərəcəklərini vəd edirlər, qəbul sözü verirlər və bu heç bir, belə deyim də, real deyil. Ona görə Daxili İşlər Nazirinin bəyanatını bir daha xatırlatmaq istəyirəm ki, mütləq şəkildə ofisləri olan, hüquqi müqavilə bağlayan, dövlət qeydiyyatına alınmış xarici təhsil mərkəzləri ilə əməkdaşlıq etsinlər ki, daha sonra qarşılaşacaqları problemlərdə ortada qalmasınlar.
yəni təhsil həyatları yarıda qalmasınlar və 17-18 yaşında gənclərimiz elə bir həssas dönəmdən keçirlər ki, onların həyatında yarana biləcək hər hansı bir xırda bir mənfi onların gələcək taleyələrinə çox negatif halda təsir edir ki, abituriyentlərimiz üzülməsinlər ki, hər il mediada da kifayət qədər bununla bağlı negatif məlumatlar paylaşırlar ki, imtahandan nəticə az oldu, tələbə intihar etdi və ya ailəsi fiziki zorakılıq göstərdi. Bu kimi hallardan uzaq qalsınlar. Həyatda hər zaman ikinci bir şans vardır. Mütləq şəkildə önlərinə çıxan şansları araşdıraraq, ağıllı qərar verərək dəyərləndirsinlər. Bəzən o yaş elə bir yaşdır ki, həyəcana qapılırıq, verilən vəddələr tez aldanırıq və gələcəkdə kifayət qədər negativ hallarla qarşılaşırıq. Bəli, biz əslində gənclərimiz, bizim gənclərimiz çox şanslıdırlar, əziz valideynlər. Bu cür gözəl şirkətlərimiz var, xaricdə təhsil şirkətlərimiz. Mütləq Həsən bəy də qeyd etdiyi kimi ikinci şans var. Hətta nəinki ikinci, üçüncü, dördüncü şans da olur. Şansı da bir növ insan özü də yaratmalıdır. Əgər biz burdan təqdim edirik ki, belə şirkətlər var, xaricdə təhsil xidməti verir. Siz təbii ki, bu şansdan istifadə etsəniz, şansı özünüz yaratmış olursunuz. Deməli, Interstudio Təhsil Mərkəzi hansı ölkələrdə təhsili təklif edir, hansı ixtisaslar üzrə? İlk öncə onu qeyd etmək istəyirəm ki, əziz ailələr, əziz gənc dostlarımız, hər ölkənin özünün qəbul qeydiyyat vaxtı var. Bəzən tələbələrimiz otururlar, gözləyirlər, birinci şans, ikinci şans, buraxılış, qəbul. Azərbaycanda artıq müxtəlif en sayda imtahan keçirirlər. Bunların nəticələrini gözləyirlər və əksər ölkələrdə artıq müraciətlərin vaxtlarını qaçırmış olurlar. Ona görə qərarlarını qətiləşdirsinlər. Əgər birinci qəbul imtahanından nəticələri ürək açan deyillərsə, yəni oturub mənim fikrimcə ikinci şansı və ya başqa-başqa imtahan nəticələrini gözləməyə ehtiyac yoxdur. Həsən bəy, mən çox üzr istəyirəm. Bəzən də elə olur ki, ümumiyyətlə qərar veriblər ki, Türkiyədə təhsil alsınlar və ya xarici ölkələrin birində. Amma yenə burada da imtahanlara qatılırlar. Ola bilər, qatıla bilərlər, bu bir problem deyil, özlərini sınaya bilərlər. Amma burada biraz bir məsələ var ki, vaxt etkisi, o hansı yaxşı universitetlər, yaxşı ixtisaslar, burada vakant yerlər artıq azalır. Ona görə, əgər qərarınız tam qətidirsə, o zaman heç vaxt itirməyə də dəyməz. Təbii ki, Türkiyə universitetləri çox təəssüf ki, oturub Azərbaycanın kəsilən tələbələri gözləmirlər. Onların özlərinin qəbul qeydiyyat vaxtları var. Birinci, ikinci və üçüncü mərhələdən ibarət olan üç mərhələli qəbul həyata keçirirlər və əsasən də belə deyim də, birinci və ikinci mərhələdə hal-hazırda qeydiyyatlar, birinci mərhələ daha doğrusu keçən ay bitibdir, artıq ikinci mərhələnin qeydiyyatları var və bu mərhələdə tələbələrə belə deyim də, daha prestijli ixtisaslarda, daha yaxşı universitetlərdə, daha təhsil haqqısı münasib olan universitetlərdə yerlər qalıb hal-hazırda. Yəni, hər bir ailə gəldiyi zaman ilk öncə dövlət qeydiyyatında olan universitetdə diplom təsdiqlənir, təhsil haqqı münasib, yaşam xərcləri münasib şəhərlər seçirlər. Təbii ki, valideyn gələndə biz də təkliflər veririk, ən yaxşısını təklif edirik və sona doğru qalanda təbii ki, biraz daha həm keyfiyyət, həm xidmət olaraq, həm qiymət olaraq ailələrin belə deyim də cibinə münasib olmur. Ona görə mütləq şəkildə fikirlərini dəqiqləşdirsinlər. Qeydiyyatdan keçmələrə ehtiyac yoxdur. Mütləq mərkəzimizin qonağı olsunlar. Ödənişsizdir konsultasiyalarımız gəlsinlər bizdən. İddia edirəm. Peşəkar konsultantlardan məlumat alsınlar. Dünən mənə bir valideyn zəng edib, hətta mən bildirdim ki, efirə baxın, mütləq sizin sualınızın cavabını efirdən səsləndirəcəm. Karaman oğlu Mehmet Bey Universitetinin diplomu təsdiqlənmir deyirlər. Dedim, kim deyib bu məlumatı sizə? Qonşumuz dedi. Dünən istər-istəməz emosiya olur, mən hətta belə biraz da köbut dedim. Dedim, səhv bilir qonşunuz, siz ona qəti fikir verməyin. Mən əsla kimisə yargılamıram, sorgulamıram. Qonşu hər kəs... nəyə əsasən bunu deyir? Qonşu düzgün informasiyaya sahibdirsə, okey deyə bilər, yəni problem deyil. Biz də bir-birimizə informasiya ötürürük, bildirimlərimizdən bölüşürük. Amma doğru bildiklərimizdən. Amma təhsil üzrə ekspertdir Həsən bəy, xaricdə təhsil mərkəzinin rəhbəridir. Və o qeyd edir ki, yox, belə bir şey yoxdur. Haradan aldınız bu informasiyanı? Alınan məlumatları mütləq şəkildə rəsmi qurumlarla dəqiqləşdirsinlər. Bəzən bizə Instagrama yazılar, WhatsApp-a yazılar sualları. Biz özümüz məlumat veririk və yenə də rəsmi quruma, yəni Azərbaycanda kifayət qədər belə neqativ hallar olduğu üçün zətən mənim özümdə bir xidmət aldığım zaman mütləq bir neçə qurumla bunu dəqiqləşdirirəm. Yəni gələcəkdə neqativ bir hal yaşanmayın, problem olmasın deyə. Elm və Təhsil Nazirinin qaynar xətti var. Ora müraciət edirlər. Təhsil Keyfiyyət Təminat Agentliyinin elektron sistemi var. Diplomu təsdiqlənmə qaydası orada çox şəffaf şəkildə qeyd olunubdur. Yəni Türkiyənin həm özəl, həm dövlət universitetlərində əyani şəkildə təhsil alan bütün tələbələrin diplomları təsdiqlənir. Yetər ki, o tələbə qayda pozuntusu etməsin, normal qaydalarda təhsilini alıb uğurlu şəkildə diplomunu əldə etsinlər. Yəni əsla belə neqativ fikirlərə yolda gedəndə taksi şoferi bunu dedi, qonşum bunu dedi, elə şeylərə etibar etməsinlər. Mütləq rəsmi qurumlarla məlumatları dəqiqləşdirsinlər. Biz inkişaf etmiş, inkişaf etməkdə olan, yəni
ölkələrdən birində yaşayırıq. Azərbaycan özünüz bilirsiniz ki, artıq hər sahədə öz sözünü demiş ölkədir və bizim ölkənin vətəndaşları da çox şeydə özünü inkişaf etdirməlidir. Əgər siz xaricdə təhsillə maraqlanırsınızsa, təbii ki, Həsən bəyin dediyi kimi Elm və Təhsil Nazirliyinin saytından və ya qaynar xəttindən informasiya əldə etməlisiniz. Sonra təhsilə keyfiyyət təminat agentliyindən əldə etməlisiniz. Bizim verilişdə illərdir buna görə var ki, biz bu məlumatları sizə verək ki, siz də məlumatlı olasınız bu haqda. Çünki qonşudan da bir məlumat əldə etmək olar. Problem deyil, amma qonşu doğrunu bilirsə problem deyil. Vəfam, üzr istəyirəm. Məncə, hər kəs öz işi ilə məşğul olması gərəkdir. Bir də, Həsən bəy, siz bir fikir səsləndirdiniz. Mən bu fikri o qədər bəyəndim. Türkiyə universitetləri burada kəsilən tələbələrin yolunu gözləmir. Çox gözəl dediniz. Bilsiniz, niyə gözəl dediniz? Çünki Türkiyə universitetləri ilə bağlı, koskoca Türkiyə universitetləri ilə bağlı bu bir belə qəribə bir fikir formalaşıb ki, burada kəsilənlər gedir Türkiyədə oxur. Belə bir şey yoxdur. Türkiyə universitetləri sayılıb seçilən dünyada tanınmış universitetlərdən biridir. Elə də bizim ölkəmizdəki universitetlər də elədir. Yəni, belə barmaq arası yanaşmaq lazım deyil. Cəmiyyətdə bir fikir formalaşır ki, sanki zəif tələbələr Türkiyə gedir. Bu əsla belə deyil. Oxumaq, bax, buna da gələk. ESET-lə, YÖS-lə, atestatla, müxtəlif abiturlə, IB diplomla müxtəlif qəbul qaydaları var. Bu, Azərbaycanda da keçərlidir. Azərbaycanda da ESET-lə, DİN balı ilə və ya başqa xaricdə ölkə vətəndaşları Azərbaycanda da gəlib öz ölkələrinin aldıqları atestatlarla başda tibb sahəsindən tutmuş müxtəlif ixtisaslar üzrə təhsil alırlar. Yəni biz küçədə gördüyümüz o əcnəbi tələbələrin hamısı bura imtahan nəticəsi ilə gəlməyib, əziz xalqım. Onlar da öz ölkələrindən aldıqları atestatlarla qəbul. Yəni bu dünyada qəbul olunmuş bir belə deyim də təhsilə qəbul formasıdır. Bu beynəlxalq qəbul olunmuş qəbul növüdür. Atestatla təhsil mən çox xahiş edirəm, heç kimin yanında deməyin ki, bu qeyri-ciddi və doğru olmayan və legal olmayan bir şeydir. Çünki müasir zəmanədə artıq bunu bilməmək və buna şübhə ilə yanaşmaq düşünürəm ki, bizim üçün ayıb olar. Həsən bəy, doğru mu qeyd edirəm? Bir də onu vurğulayım ki, bəzən valideynlər sual verir ki, deyirlər diplomu təsdiqlənmir. Onu vurğulayıram ki, əgər diplomu təsdiqlənməsə, səfərbərlik üzrə baş idarə, komissarlıqlar tələbəyə, abituriyentə qəbul zamanı məktub verir ki, mən əyaniyə qəbul olmuşam. Əgər o saxta bir qəbuldursa, saxta bir universitetsə, keçərli deyilsə, ən belə deyim, primitiv formada izah edim ki, başa düşsünlər ki, ona əncəlcədən möhlət verməzlər ki, biz bunu tanımırıq. Ölkə üzrə biz bunu təsdiqləmirik. Bu qəbul növünü tanımırıq. Bəli. Siz gedə bilmərsiniz, siz oxuya bilmərsiniz. Biz sizə möhlət vermirik. Əgər burada hər hansı bir qanunu pozuntusu varsa, ona görə tam rahat bir şəkildə ürəklərini buz kimi saxlasınlar. Yetər ki, düzgün şirkətə müraciət edin. Baxın, burdan biz bu hər şeyin qanuni olduğunu qeyd edirik. Amma sizin çalışacağınız şirkət sizə yanlış bir belə deyək də istiqamət verərsə və bəli, atestatla qəbul var, atestatınızı gətirin, filan-filan sənədləri gətirin, biz sizə qəbul alacaq və ondan sonra bu şirkətin nümayəndəsini ümumiyyətlə tapa bilməyəcəksiniz, ümumiyyətlə ki, şirkət varmı, yoxmu bəlli deyil. Burada diqqətli olun. Bax, sadəcə ola bilər ki, bu məsələdir ki, insanların arasında belə bir fikir formalaşıb. Çox diqqətli olun, köklü şirkətlərə müraciət edin. Interstudent Təhsil Mərkəzi də əgər Xəzər televiziyasının ekranlarından buradan fikirlərini bildirirsə, bu da o deməkdir ki, biz şirkəti, belə deyək də, boş yerdən bura çıxartmarıq. Müraciət edə bilərsiniz, xaricdə təhsil şirkətlərimiz çoxdur, amma köklü şirkətlər. Deməli, imtahansız ixtisaslar üzrə imtahansız atestatla hansı ixtisaslara qəbul mümkündür? Türkiyə universitetlərində bütün ixtisaslar, nəinki Türkiyə, dünyanın müxtəlif bölgələrində siz istənilən ixtisasa imtahansız atestat qiymətləriniz təbii ki, burada çox önəmlidir. Atestat qiymətlərinizə əsasən qəbul olub təhsil ala bilərsiniz. Yalnız qəbul zamanı xidmət haqqı ödəyirlər, təhsil haqqı ödəyirlər və ya digər sənəd xərclərini ödəyirlər, amma bu o demək deyil ki, tələbə ora getdiyi zaman kəsir yaransa hər hansı bir ödəniş edib o kəsir bağlaya bilər. Bu əsla belə bir şey yoxdur. Bunu təkrar vurğulayım ki, Türkiyə universitetləri mütləq oxumaq lazımdır. Başda tibb olmaqla, hüquq, mühəndislik, fizioterapiya, psixologiya, iqtisadiyyat, bank işi, dövlət idarəçiliyi, idman, yəni ağlınıza gələcəyiniz, istədiyiniz qrup üzrə istənilən ixtisası biz tələbələrin qəbullarını həyata keçiririk. Dövlət universitetləri əsasən təklif olunur, həm də İstanbul, Ankara, İzmir, Antalya şəhərlərində yerləşən kifayət qədər yaxşı, prestijli təhsil verən özəl universitetlərlə də əməkdaşlıq edirik ki, tələbələr rahatlıqla bizə müraciət edirlər. Yəni Türkiyənin coğrafi xəritələrini önlərinə qoyduqları zaman istənilən bölgədən, istənilən belə deyim də regiondan biz onlara universitet təklif edə bilərik. Bəzən mənim də qarşıma çıxır, kifayət qədər neqativ bir məlumat var ki, istənilən xarici ölkəyə və istənilən Türkiyə
ölkənin universitetinə attestatda qəbul olmaq olur. Bu əsla belə deyil. Hər universitetin özünün qəbul qaydası var. Bəzi universitetlər var ki, ümumiyyətlə attestatla qəbul həyata keçirmir. Misal İstanbulda yerləşən dövlət universitetlərindən İstanbul Dövlətdir, Marmara'da, Yıldız Texnikdir, İstanbul Texnikdir. Bunlarda və əsla və əsla imtahansız attestatla qəbul Bunları olmaq mümkün deyil. Bunları siz məlumatı verirsiniz konsultasiya şəkildə gəldikləri zaman zaten siyahlar var. Ofisimizə yaxınlaşıb bu məlumatları bizdən əldə edə bilərlər. Universitetlərin, ixtisasların, o şəhərlərdə olan yaşam xərcləri, lazım olacaq sənədlər, bunların hamısını biz toplayıb bir məlumat formasında valideynə təqdim edirik. Onlar arasında seçim edirlər. Təbii ki, ofisə gəlendə tələbənin ixtisas seçiminə də biz dəstək göstəririk. O tələbənin bilik və bacarığı nəyə uyğundur, potensialı nəyə uyğunsa biz onu seçirik. Valideynlərimiz bəzən bizim üçün ən yaxşısını istəyirlər, amma bəzən bizi qaldıra bilməyəcəyimiz yükün, məsuliyyətin altına itələyirlər və buna da biz qarşıyıq. Əslində, İzah edirik, başa salırıq. Yaxşılıq etmiş Bəli, olmurlar, bizi daha da çətinliyə salırlar. Bir də öz növbəmdə qeyd edim ki, ümumiyyətlə, xaricdə təhsil mərkəzinə müraciət etdikdə mütləq qanuni sənədlərlə, müqavilə ilə, notarial qaydada möhürlənmiş və bütün bəndləri oxuyursunuz. Bir də Həsən bəy, bu xidmət haqqını öncədən düşünürəm ki, ödəmə də düzgün olmaz. Qəbulu aldıqdan sonra yəqin ki, ödəmələr olmalıdır. Xidmət haqqını ikili şəkildə ödənilir. Yarısı ödənilir, qeydiyyatdan keçir tələbə. Yəni o yer bron olunduğu zaman tələbə üçün tələbə müəyyən bir məbləğ ödəməsi gərəkir ki, yəni bunu siz öncədən uçaq bileti alırsınız, təyyarə bileti və rezerv edəndə müəyyən bir məbləğ hissəsini ödəyirsiniz, daha sonra ödəyib biletinizi əldə edirsiniz. Aha. Bu formada ola bilər. Bəzən tələbə burada imtahan nəticəsini gözləyir, orada qeydiyyatdan keçib yerini ayırdır. Biz oradan qəbul çıxardırıq. Tələbə burada qəbul olursa buranı seçir və oradan imtina etmiş olur. Bu da düzgün deyil. Əslində o yeri bəlkə də gedib gələcəkdə yaxşı bir mütəxəssis olacaq şəxsin əlindən almış sayılır. Ona görə biz məlumat veririk, öncədən izah edirik, başa salırıq, müqavilə şərtləri izah olunur tələbiyə və bu xidmət haqqı yarı ödənilir. Yəni bu xidmət haqqını da nə üçün ödəyirlər? Şirkət onun tərcümə təsdiqindən tutmuş, qəbul, qeydiyyat, gediş, qarşılanma bu məsələlərini həll etdiyi üçün şirkətə ödənilir. Yəni bu əsla universitetə biz pul verdik, universitet bizdən rüşvət aldı. Bu formada bəzən bizə də suallar gəlir. Bu əsla bu belə deyil. Yəni biz bir xidmət təşkil edirik, xidmət haqqı da onun əsasındadır. Hüquqi müqavilə əsasında ödənişlər həyata keçirilir. Ödədikləri zaman çeklərini əldə edirlər, rəsmi şəkildə zaten bütün qeydiyyatlar həyata keçirilir. Hər şey də qanun çərçivəsində olur. Əgər işdə şayətdə hər hansı bir problem olanda valideyn tələbə öncədən bizə bildirdiyi təqdirdə müqavilə valideynin və tələbənin xeyrinə ləğv olunmuş və ödənişin bizdən geri ala bilər. Aha, aydındır. Qəbul aldıqdan sonra proses necə gedişat necə gedir? Belə deyək də, qəbul aldı, bitdimi hər şey yoxsa orada şəhərə tələbələrin göndərilməsi, yerləşdirilməsi, universitetlə tanışlıq, hətta bu da ola bilər. Təbii Siz ki. Bunu da təmin edirsinizmi? Demək bizim Instagram səhifəmizə daxil olsunlar, interstudent.az səhifəsinə daxil olsunlar mütləq şəkildə. Orada bizim aldığımız qəbullar, təşkil etdiyimiz turların görüntüləri, məzun olan tələbələrimizin, diploma alan tələbələrimizin kifayət qədər video şəkil formatında məlumatlarına tanış ola bilərlər. Biraz daha rahat olurlar ki, burada nəticə var. Artıq qəbul olublar, gediblər, təhsil alıblar, diplomlarını təsdiqlədilər. Bütün məlumatlar bizim belə deyim də Instagram səhifəmizdə qeyd olunubdur. Aşağıda qeyd olunan nömrələrlə də əlaqə saxlayıb ətraflıca bizdən məlumat alsınlar. Biz tələbənin qəbuldan sonrakı prosesinə də tənzimləyirik. Onun gedişini təşkil edir, turla və peşəkar bələdçi ilə bərabər gedişin təşkili, qarşılanması, yataxanaya yerləşdirməsi, universitet qeydiyyatı və orada dərs seçiminə qədər, hətta biz korpuslara qədər izah edirik. Tələbənin kitabxanam buradır, yeməkxana buradır, universitet buradır, yataxana buradır və siz necə gedib gələcəksiniz? Bütün məsələlərdə əməkdaşlarımız sizin yanınızdadır, dəstək göstərirlər. Zaten bu da qısa bir müddətdir. 1-2 ay çətinliyi olur tələbədən adaptasiya öyrəşincəyə qədər. Ondan sonra zaten bizə də ehtiyacları yoxdur. Maşallah, indiki gənc uşaqlarımız kifayət qədər yaxşıdırlar və dünyadan çox yaxşı adaptasiya olub, çox sürətli şəkildə anlaya bilirlər. Və internetdə də kifayət qədər məlumat var bizim haqqımızda. Araşdırıb bizi daha genişdən təhlil edib mütləq qərar versinlər. Tək bizim mərkəz deyil, təbii ki, kifayət qədər belə mərkəzlər var. Mütləq bütün mərkəzlərə getsinlər. Əməkdaşlara istədikləri sualları versinlər. Əməkdaş əzbərlənmiş məlumatları onlara verirsə, o şirkətdən uzaqlaşın mütləq şəkildə. Çünki təcrübə etmiş, yaşamış, o başına gələn başmaqçı olur misalına uyğun olaraq da təcrübədən keçirtmiş şəxslərə müraciət etsinlər. Aydındır. Çox təşəkkür edirəm Həsən bəy, studiyamıza gəldiniz. Bu məlumatları da bizim tamaşaçılarımızla bölüşdünüz. Deməli, Interstudent Təhsil Mərkəzinin icraçı direktoru, təhsil üzrə ekspert Həsən Qarayev bizimlə idi. Verilişimiz sona çatdı. Hörmətli tamaşaçılar, yenidən görüşmək ümidi ilə sağ olun.